Marneuli rayonunun kəndlərindən birində Gürcü dili müəllimi Rəhman Musayev məktəbdə dərs keçdiyi şagirdləri cəzalandırmaq üçün alçaldıcı metod seçib. Bu barədə yerli mətbuat məlumat yayıb. Bildirilib ki, o şagirdləri lövhənin qarşısında dizi üstə çökdürərək dərs keçib və şagirdlərin bu vəziyyətdə fotolarını paylaşıb. Onun bu hərəkəti yerli ictimai fəalların etirazına səbəb olub. Yaranmış narazılıq fonunda müəllim işdən çıxarılıb. Bu barədə sözü gedən məktəbin direktoru açıqlama verib. O, Musayevin istifasının qəbul edildiyini açıqlayıb. Rəhman müəllim bugün gəldi, istifa ərizəsini təqdim etdi. O, bir neçə müddət əvvəl əməliyyat olunmuşdu. İndi də gəldi, istifa ərizəsini verdi və səhhətində problemlər olduğuna görə artıq məktəbdə işləmək istəmədiyini söylədi. Qeyd edək ki, Rəhman Musayev eyni zamanda Gürcü Arzusu Partiyasının Marneuli Bələdiyyə Məclisindəki deputatıdır.